Bismillahirrahmanirrahim. Değerli dinləyicilər, tarixdə iki Tusi ləqəbi ilə tanınan alimimiz olub. Biri Xacə Nəsrəddin Tusidir. Xacə Nəsrəddin Tusi ilə Şeyx Tusi, bunlar ikisi də eyni ləqəbdə olan alimlərdir, amma fərqli alimlərdir. Şeyx Xacə Nəsrəddin Tusi Əbu Cəfər Muhammed ibn Həsən Tusi adında bir alimdir. Hicri qəməri tarixi ilə 579-da dünyaya gəlib, 672-də dünyasını dəyişib. Milad təqvimi ilə də 1201-də dünyaya gəlib, 1274-də də dünyasını dəyişib. İlahiyyatçı olub, filosof olub, mütəfəkkir olub, astronom olub, hüquqşünas olub. Onun ləqəbi də Əbu Cəfər idi. Nəsrəddin Tusi və Mühəqqiq Tusi ləqəbi ilə də tanınıb. Ustadul Bəşər deyiblər buna. Xacə ləqəbi ilə şöhrət tapıb. İbn Xəldun adında tarixçi onu və Fəxrəddin Razi də deyiblər. Fəxrur Razini İslamın ən böyük alimlərindən sayıb. Hulaku xanın dövründə yaşayıb. Kazimey şəhərində də iki imamın yanında dəfn olunub. Bu Xacə Nəsrəddin Tusi haqqında olan məlumatdır. Bir də olub Şeyx Tusi. Şeyx Tusi də Əbu Cəfər Muhammed ibn Həsən ibn Əli ibn Həsən Tusi ləqəb adı ilə tanınıb. Bunun şəcərəsi budur. Xacə Nəsrəddin Tusi Muhammed ibn Həsəndir, amma bu isə Muhammed ibn Həsən ibn Əli ibn Həsən. Bax belə bunun şəcərəsi də budur. Şeyx Tusi milad təqvimi ilə 995-də dünyaya gəlib, 1067-də də dünyasını dəyişib. Hicri qəməri tarixi ilə 385-də dünyaya gəlib, 460-da da dünyasını dəyişib. Şiə tarixçisi olub, fəqih olub, müştəhid olub, mühəddis, hədis yazan olub, rical elmi bilən olub, müfəssir, təfsir alimi olub. Şeyx Müfidin və Şeyx Murtəzanın şagirdlərindən biri olub. Nəcəf hövzəsi ki, bugünləri var, Nəcəf hövzəsi, Nəcəf mədrəsələri onun banisi olub. Təhzibul Əhkam, Əl-İstibsar, Ət-Tibyan fi Təfsiril Qur'an bu kitabların da müəllifi olub. Sultan Məhmud Qəznəvinin dövründə yaşayıb. Bu vehilər hakimiyyəti dövründə olub. Firdovsi, Şeyx Müfid, İbn Sina, Biruni kimi alimlərin dövründə yaşayıb. Xacə Nəsrəddin Tusi Musa Kazimiyyə şəhərində dəfn olunub, amma bu alim isə Şeyx Tusi isə Nəcəfdə öz evində dəfn olunub. Öz vəsiyyətini əsasən vəsiyyət eləyib ki, mənim evimdə dəfn eləyərsiniz və mənim evimi də məscidlə əvəz eləyərsiniz, məscid eləyərsiniz. Hal-hazırda da Şeyx Tusinin evi məscid kimidir. Ələvi ziyarətgahının şimalında yerləşən Tusi məscidi kimi tanınır. Bu Şeyx Tusi Nəsrəddin Tusinin ata-babası sayılır. Yəni Xacə Nəsrəddin Tusinin Mühəqqiq Tusi də deyirlər, onun ata-babasıdır. Şeyx Tusi Nəsrəddin Tusidən qabaq yaşayıb və onun ata-babasıdır. İstərdim ki, bu haqda sizə qısaca da bir məlumat verim. Allah hamınızdan razı olsun.